Bu kadrlar hamısı sizin üçündür ki, hamısı videomuz gözəl alınsın. Qəşəng bir video çıxardaq ortaya Allahın köməkliyi ilə. Salam aleykum əziz izləyicilər. Təxminən 3-4 aydır ki, belə bir moped sifariş eləmişdim özüm üçün. Təbii ki, itlə, belə deyək, xoş vaxt keçirməyə, itlə harasa getməyə, belə maraqlı videolar çəkmək üçün. Düşündüm ki, bu mopedi sizinlə, açılışını sizinlə birlikdə eləyək. Yəni, hələ bu, belə deyək, çərçivəsindən, gəlmiş çərçivəsindən hələ çıxartmamışam. Sizinlə bir yerdə indi zəmit olmasa bir dənə çək, ətraflı şəkildə çək. Sizinlə birlikdə bu mopedi açıram və inşallah ki, sizə içindən nələr çıxdığını və hər bir şeyi çalışacağım sizə göstərim. Əgər maraqlıdırsa, buyurun, axıra qədər izləyin. Oh, məftil bizi yordu. İndi necə eləyək? Arasını sökək bunu ki, bu çıxsın. Qabağını çıxardaq, yoxsa böyrünü sökək? Bu çəkicdən qeyrətlidir. Nəhayət ki, taxtanı söküb çıxara bildik. Biraz güləşəndən sonra. Hara gedirsən? Deməli, bunun başlığı, sonra yan güzgülər bunlara bağlanır. Yer bura. Yeri buradır. Yan güzgülər. Sonra canım sizə desin. Bu da bagajdır. Bunu ayrıca zakaz eləmişdim üzərində ki, burada əlavə bagaj olsun. Qəşəng rahat. Əla, bunu bırax bura. Sonra, bu nədir? Bu kaska, üstündə bir dənə kaska söz vermişdilər. Haydot, atrajatorlar zad da var üstündə. Üstü. Bu da kaskanın açıqısı. Maraqlı. Tent söz vermişdilər mənə. Üzərində göndərəcəklər. Bu da yəqin ki, budur. Bu tent deyil, bu şeydir. Buna bax, bu tent deyil, bu. Həm tentdir, həm də ki, bundan sürmək olar yağışda. Bunu əynə də geyinmək olur, elə bir ki, üstünü örtür. Bildin necə? Yəqin ki, bildiniz deyə düşünürəm. Mən o qədər fikirliyəm ki, operatorla danışıram. Operator da cavab verir. Şeydir, bu da belə. Dünənləri qaranlıqda gətirib çıxarmışam. Qalıb yağışın altında. Neysə ki, belə. İndi düşünürəm ki, bunları quraşdıraq. Şeydir. Can, qəşəng oldu ha. Yəni qoyub üstündə bağlayım sən. Vəsə, güzgülərimizi də quraşdırdım. İndi qaldı bir dənə, necə deyərlər, batareyka. Necə asılır? Deməli, bayaqdan da əlləşirəm ki, bu açılmır da. Batareykasını bura qoymaq lazımdır. Neyinirəm, baxaram, knopka yoxdur. Akazırsa bunlarda variant var. Açarı taxırsan bura, taxdın, taxan kimi geriyə fırlayırsan, bagajı açır. Ki, oğurluq olmasın da. Əla söhbətdir. Heç nə, burada batareykasının yeridir. İndi hal-hazırda batareykasını gətirəcəm, taxacam üstünə. Xotlayaq görək. Güclü batareyka ilə almışam bu məhsulu ki, enerji tutumu yaxşı olsun. İndi sadəcə olaraq bunun cəmini bilmək lazımdır ki, hansı tərəfə qoysaq daha yaxşı olar. Mən də düşünürəm ki, belə daha yaxşı olar. Yoxsa yox. İndi tap gör bu necə xotlanır. Qurulmur ki da. Qırmızı var orada, qırmızıya bas. Hanı qırmızı? Bu avarikadır. Səs eşitdi. Yaxşıdır. Ya Allahın adı. Peydədir. Hal-hazırda peydədir. Yəni görək. Bu da zadni. Gördün? İşığı gör yanır. Necə yanır? Yaxşıdır. Söndü. Yanır. Yoxsa fərqlənir. Yəni onu demək istəyirəm. Bu nədir? O nədir? Bu dalinidir. Bu favoritlikdir. Yanır. Avarini vurmuşam. Soldakı yanmıyor. Hansı? Yox. Avarini yandırmamışdım axı. İndi avarini yandırdım. Necə yanmır? Yanır axı. Bu sağdakı budurdu. Ola bilsin ki, onun lampiskası xarab. Onu dəyişərik. Bu yanır. Yox, bunda da sağ. Ola bilər ki, nəsə düzəlməmiş. Deməli, ola bilsin ki, buna görə yanmır olar. Bildin necə? Sağa yanır. Bunda yanır. Ortada yox. Bildin necə? Buna görə bu tərəf yanmır. Bunda var deyə. Bu belə. Nədir? Bu parkovkadır. Parkovka və parkovkadan çıxardandır. Burada 2 və 3-cü skoruslar var. Yəni, daha sürətli hərəkət etmək istəyirsənsə, 2-yə və 3-ə ata bilirsən. Bir dənə get, burada işıq var. Bir dənə baxaq görək o nədir? Bir dənə baxaq. Bu nədir? Söndü, təmiz. Bəs bu? LED-dir. Bu LED-dir. Nə qəşəng. Heç bilmirdim bunu. Qəşəng. Güzgülər göstərir. Düşünürəm ki, bəs enerjini faizlə göstərmir. Voltajla göstərir. Probek 0 kilometr. Göstərək. Nəvi? Özüm çəkmişsin üçün 0 kilometr. Bütün
Düymələr burada itlərimi bir-bir otuzduracağam. Sizin üçün maraqlı videolar çəkəcəm inşallah. Ən önəmlisi gedim içərdən nömrəmi gətirim, sizə göstərim, gözləyin. Bu da dövlət qeydiyyat nişanımız. Dox Azərbaycan. Bunu da vuracam bura inşallah. Olacaq əla. Əsl yeridir də, qəşəng. Super. Belə deyə, əylənmək üçün almışam bunu. İnşallah ki, maraqlı kontentlər alındıra bilərik deyə düşünürəm. Loli! Necəsən Loli? Salam əziz dostlar. Neçə vaxtdır məndən təbii ki, moped videosu gözləyirdiniz. Mən də sənəd-sünəd məsələlərimi falan həll elədim. Dedim, rahatçılıq olsun, hava biraz düzəlsin, sizin üçün bu qəşəng videonu çəkim. İlk öncə təəssüratlarımı bölüşmək istəyirəm ki, təəssüratlarım möhtəşəmdir. Luni'dəki itim xüsusən yəni öyrəşib, necə öyrəşibsə, yəni düşməyi də istəmir. Pastayanlı belə deyim də, elə mopedin örtüyünü açan kimi Luni qaçır içindəki getdiyi gəzməyə. Neysə ki, bilirəm ki, bir çoxunuza nüanslar maraqlıdır. Bu nüansları sizlə bölüşüm ki, kitabçasında belə deyim ki, yazılmışdı ki, 160 kilometr yol qət edilə bilərsən. Hansı ki, yəni normalda mopedlər 50, 60, 70 kilometr gedirlər. Orada da böyük bir qiymət fərqi var idi həqiqətən sözün əsl mənasında. Nəyə görə? Çünki batareya litium batareykadır. Litium söhbətləri var idi. Hansı ki, yəni orada misal üçün belə deyim də, moped 72 voltla işləyir və 72 voltdan əlavə olaraq orada AH, yəni amperajı var batareykanın. Deməli, var idi 20-dən tutmuş 70-ə kimi. Mən ən yüksək olanını əldə elədim ki, 50-60 kilometr probek yox, çox adam rangedir. Yol qət eləmək məsafəsi aldım 160 kilometr. Bu 160 kilometr nədir? Bu 160 kilometr yol səthi tamamilə hamar, yəni düz asfaltda sürməlisən və eniş yokuşlar olmamalıdır. Küləkli şərait olmamalıdır. Neysə ki, hava şəraiti hamısı hesablanır. Yekunda bu nəticəyə gəlirəm ki, haradasa 140-150 kilometr rahat bu şəraitdə sürmək olur. Nəticə etibarilə mən həqiqətən də çox sevinirəm ki, düzgün qərar verib litium batareykanın 70 AH dolarını aldım. Çünki həqiqətən də mən Fatmaya qala 50 kilometrdən şəhərə gedib orada gəzib eylik və siz geri qayıdıb çata bilməzsiniz. Topla istədiyi üçün də heç bir izəlikdə qoya bilməsəm ki, topla saat 8 saat önəcə toplamalıdır batareykanı. Ona görə də düşünürəm ki, həqiqətən də düzgün seçim elədim. Hər nəysə, mən mopedi deməli sizə deyim ki, əldə eləmişdim noyabr ayında. Noyabr ayında sifariş verdim, dostum gedirdik Çinə. Onunla bir yerdə danışdıq, məsləhətləşdik. Getdi Çindən, yəni həmin modeli seçmişdim orada bir saytdan. Ona göstərdim ki, bu modeli istəyirəm, plan mekan. O da getdi, deməli, o da getdi həmin mopedi əldə elədi oradan mənim üçün göndərdi. Sadəcə olaraq təəssüflər olsun ki, belə deyək, mən çünki bu mopedi seçmişdim ona görə ki, A kateqoriyası tələb eləmirdi. Əlavə olaraq nömrə qeydiyyata ehtiyac yox idi, yəni rahat şəkildə idarə eləmək üçün. Hər nəysə ki, dövlət belə qanun çıxardı, dekabr ayından yəni bildirdilər ki, 3 ay ərzində qüvvəyə minəcək, çox güman ki, marta falan. Ona görə mən də gördüm ki, artıq almışıq və bu belə deyək, kateqoriyasını əldə eləmək lazımdır, qeydiyyata salmaq lazımdır. Ona görə də getdim kursa yazıldım, yəni avtoşkolaya yazıldım ki, elə moped gələnə qədər gəlsin, ondan sonra gedim imtahan verim, A kateqoriyasını əldə eləyim və gördüyünüz kimi, gəl göstərək, gördüyünüz kimi qeydiyyata saldıq, elədik, hər bir şey artıq qanun çərçivəsindədir, rahat şəkildə harda istəsək sürə bilərik, heç bir problem yoxdur. Belə deyək, görənlər hamısının sizə belə deyək də təəssüratlarını bölüşüm sizlə ki, svetoforda dayandığın anda, yəni 5 maşın dayanıbsa 4'ü ən azından şüşəni salır aşağı, əla işarəsi göstərir. Deyirlər ki, nə yaxşı ki, bizdə də belə mopedlər var, sürülür. Nəysə, bundan sonra sizi digər nüanslarla tanış eləmək istəyirəm. Gəlin göstərim. Deməli, bizdə burada 3 hərəkət surəti var. Yəni, başlayırsan birdən, əgər istəyirsənsə, misal üçün ki, 60-70 bu aralıqda geçsin, birlə rahat şəkildə getmək olur. Biraz
70-i keçsin, ikinci sürətə atmaq olur. Artıq 85-90 ilə idarə etmək üçün rahat şəkildə 3-ə basıb, gedə-gedə fərqi yoxdur, yerində rahat şəkildə keçirdə bilirsən. Burada sürətlər qutusu deyil də, belə deyək, sadəcə olaraq bir dənə təkərdir, elektron təkərdir, yəni və onun tənzimləyir. Nəysə ki, işıqlardan bizdə yaxın və uzaq işıqlar mövcuddur, LED mövcuddur. Əlavə olaraq burada əldə, belə deyək, əl torumuzu deyirlər, rüçnoyu mövcuddur. Dartdın, rahat şəkildə saxladın və salam. Əlavə olaraq onu bildirim ki, bu bagaj üzərində deyil idi mopedin. Mən içində əldə eləyəndə sadəcə bu arxadakı bagaj hissəsi var idi, bu yox idi. Bunu orada təxminən Çin pulu ilə 50 yuanə, təxminən $7 civarında əldə elədim. Bu həqiqətən də çox qəşəng yaraşır, çox gözəl də, yəni belə deyək, bir-birini tamamlayırlar deyərdim. Əlavə olaraq mənim arxamda da oturmağa yeri var. Burada da ayaqları qoymaq üçün, hansı ki ayaqları rahat şəkildə arxada oturan şəxs həm solda, həm sağda var. Burada ayağı qoyub rahat şəkildə oturub gedə bilirsən. Burada isə bizim batareya yerimiz mövcuddur. Deməli biz buradan açarı salandan sonra geriyə çeviririk və yük yeri, belə deyək, batareyka yeri rahat şəkildə açılır. Burada isə baxın, batareyası mövcuddur və zavod istehsalı olaraq burada avtomat yerləşdirilib. Məsəl üçün idarə olunmasını istəmirsinizsə bir müddət avtomatdan söndürürsünüz, rahat şəkildə gedirsiniz. Ehtiyac qalmır artıq əlavə heç nə eləməyə, artıq mopeddə tok olmur. Təbii olaraq moped, motosiklet, belə bir nəqliyyat vasitəsi sürürsənsə, sənin indiki dövrdə kameraların mütləqdir ki, ondan qəşəng ürəyin istəyən kadrlar ala biləsən. Ona görə də yenicə açılışını etdiyimiz, qutu açılışını etdiyimiz DJI Osmo Nano-nu yerləşdirmişəm bura, tutqacı burada var. Əlavə olaraq bir dənə GoPro yerləşdirmişəm bura. Bir dənə də Insta360 X3 varımızdır. Düzdür, X5 olmasa da, ən yeni modeli olmasa da qəşəng kadrlar götürmək olur. Ətrafı rahat şəkildə çəkir. Onu istədikdə arxaya da fırlayıb, belə deyək, turba ilədir. Onu beləcə fırlayıb arxadan da kadr götürmək olar istədiyimiz təqdirdə. Düşünürəm ki, bura qədər bir də ki, bilmirəm kadrlarda bu fara bulanlıq görsənir yoxsa, bunun üstündə klonka var, belə deyək. Onu hələ sökməmişəm. Hələ ki, deyirəm, test mərhələsində qoyun qalsın. Nəysə, düşünürəm qəşəng minək və sizə sürüşdən gözəl kadrlar çəkək, göstərək. Getdik. Getdik, Luni. Çıxdı kaskon. Çəkilişimizi sizin üçün edirik. Necədir? Luni! Necəsən, Luni? Bu kadrlar hamısı sizin üçündür ki, hamısı videomuz gözəl alınsın. Qəşəng bir video çıxardaq ortaya Allahın köməkliyi ilə. Onu da bildirim ki, elektromotorumuz 1200 wattdır. Bu da təxminən 1,6-2 at gücünə bərabərdir. Məni tamamilə yüksək səviyyədə qane edir. Nəyə görə? Çünki lülka və it və əlavə olaraq yanımda bir şəxslə belə məni tamamilə qane edir və rahat şəkildə sürət yığa da bilir, rahat şəkildə belə deyək, bizi geriyə çatdıra da bilir. Bunu vurğulayım, bilmirəm, yadımda deyil, bu sözü dedim yoxsa yox. Deməli, mən 80 kilo, dostum, o da təxminən 80 kilo və əlavə olaraq Luni ilə biz birlikdə
Evdən Fatmayidən çıxdıq, getdik 28 Sahil, Azneft, Dəniz Mall, Xətai metrosu, oradan da qayıtdıq, gəldik Fatmayiyə. Yəni tamamilə bizi gördü. Ondan sonra bir dəfə də 2 gün dalbadal çıxdıq və zərərətliyə qoymamışdım. Lordildə desək 108 kilometr, 109 kilometr bu qədər yüklə bizi aparıb. Yəni bu da ki, çox gözəl göstəricidir sözün əsl mənasında. Hər nəysə, mən düşünürəm ki, bu videoda mən sizə ətraflı hər bir şeyi belə deyək, izah elədim, məlumat verdim. Düşünürəm ki, bundan əlavə də nəsə suallarınız olsa, rəylərdə mütləq şəkildə bildirin. Məlumat verməyə maksimum dərəcədə çalışacağam. Təxminən qiymətini soruşanlar üçün isə onu bildirmək istəyirəm ki, 4000-nin üzərinə gəldi, çıxdı qeydiyyatla filan. Yəni ki, özünüzə belə bir şey əldə etmək istəsəz. Bu arada bir də ki, yəni ümumiyyətlə bu mopedin özünü belə əldə eləmək istəsəz, mənlə mütləq şəkildə əlaqə saxlaya bilərsiniz. Düşünürəm ki, bura qədər gələn görüşlərə dək mütləq şəkildə rəylərinizi gözləyəcəm. Bəyənib abunə olmağı unutmayın. Sağ olun. Bu ne?